Deməli bir məsələ var, mən onu sizlə bölüşmək istəyirəm. Bəzi müştərilər şəhərin tam mərkəzində, ən yaxşı binada, ən keyfiyyətli təmir olunmuş mənzil axtarırlar. Amma münasib qiymət olmasını istəyirlər. Bu isə biraz çətindir. Amma bu gün Xətainin tam mərkəzində Baku City Residence-də mən o məsələnin həll yolunu bir mənzildə tapmışam. Birazdan həmin mənzili sizə təqdim edəcəm. Bu mənzilin dəhliz hissəsidir. Gəlin birinci növbədə mənzilin elektrik xətlərinə diqqət yetirək. Gördüyünüz kimi elektrik xətləri ayrı-ayrı atılmışdır və firması Ceviz firmasıdır. Bütün yer isti polla təchiz edilibdir. Keçid edək qonaq otağına. Mətbəx mebeli boydan boya yığılıb, bu da onun funksionallığını daha da artırır. Bəhs etdiyim isti polda bu elektron tabel vasitəsilə idarə edilir və onu da bildirmək istəyirəm ki, bu mənzilin dizaynında və təmirində xüsusi olaraq rəng tonlarına diqqət yetirilib və qonaq otağında eyvana çıxışı mövcuddur. Yataq otağına aid bütün aksesuarlar quraşdırılıb. Burada da boydan boya dolab yığılıb. Keçid etsək eyvan hissəsinə. Burada görəcəyik ki, kombi yerləşir. Keçid eləyək dəhliz hissəsinə. Dəhliz hissəsində bu hissədə paltar yuyan və qurudan üçün yer ayrılıbdır. Və sanuzel hissələri təqdim etmək istəyirəm. Sanuzelin ölçüsü də mənzilin ölçüsünə görə çox yaxşıdır. Burada da tanınmış markalardan istifadə olunubdur. Mənzil haqqında ətraflı məlumat almaq üçün şərh bölməsinə məlumat yazmağınız kifayətdir. Diqqətiniz üçün təşəkkürlər.